Realdasız. Bakıda cüdo üzrə böyük təbilqə turniri davam edir. Bugün yarışın ikinci günü demək olar ki başa çatıb. Hazırda son mükafatlandırma mərasiminə hazırlıqlar gedir. Bugün cüdoçularımız ümumilikdə 3 medal kazandılar. Onlardan ikisi qızıl, biri isə gümüşdü. Hər şənd medal kazanmaq şansımız 4 idi. 4 medal kazana bilərdik. Əvvəlcə 73 kilogramda Hidayət Heydarov bizi sevindirdi. Bütün rəqiblərini üstələyən Hidayət Bakıda 4-cü dəfə böyük təbilqənin qalibi oldu. Bundan sonra isə 81 kilogram çəki dərəcəsində mükafatlar uğrunda görüşlər təşkil olundu. Burada isə həllici görüşdə iki cüdoçumuz iştirak etdilər. Bu isə o deməkdir ki, həm qızıl, həm də gümüş medal elə Azərbaycan Milli Komandasının aktivinə yazılacaqdır. Burada Ömər Rəcəbli ilə Zəlim Tsikayev üz-üzə gəldilər. Millimizin üzvlərinin Azərbaycan belə deyək duelinin qalibi Zəlim Tsikayev oldu və o qızıl medalı boynundan asdı. Ömər Rəcəbli isə gümüş medalla kifayətləndi. Mükafat qazanmaq şansı olan digər təmsilçimiz Rəşad Məmməd Əliyev idi. O 73 kilogramda 3-cü yer uğrunda görüşə çıxdı və hazırda qeyd etdiyim kimi 81 kilogram çəki dərəcəsində mükafatlandırma mərasimi keçirilir. Qızıl medal Zəlim Tsikayevə, gümüş medal isə Ömər Rəcəbliyə veriləcək. Sonra isə Azərbaycan Respublikasının dövlət himni səslənəcək. Buna qədər isə mən bayaqki fikrimi tamamlayayım. 73 kilogramdakı təmsilçimiz Rəşad Məmmədəliyev 3-cü yer uğrunda görüşə çıxdı. Lakin o Kanadalı rəqibinə məğlub oldu və yarışı 5-ci pillədə tamamladı. Xatırlayım ki, ilk yarış günündə təmsilçilərimiz 2 bürünc medal qazanmışdılar. Balabəy Ağayev 60, Yaşar Nəcəfov 66 kilogramda 3-cü yerə çıxdı və bununla da Azərbaycan komandası 2 yarış günündən sonra komandamızın aktivində 2 qızıl, 1 gümüş və 2 bürünc medal var. Yarışa sabah yekun vurulacaq və deyirik ki, komandamız aktivinə medal sayını artıracaq. Mənim çatıracaqlarım hələlik bu qədər. Realda qalın.